Salam uşaqlar. Salam. Salam mənim yoldaşlar, xoş gəlmisiniz. Salam. Uşaqlar, əvvəlcə dərsimizə ümumili liderimi Seydər Əliyevin sözlərindən başlamaq istəyirəm. Təhsil millətin gələcəyidir. Biz müəllimlər də istəyirik ki, sizin gələcəyiniz xoş olsun, təhsilli olasınız, savadlı olasınız. Sizlə qruplara bölmüşük sizi. Faiz, vergi, onluq kəsir, xarik kəsir. Yəni, qruplarımızın liderini seçmişik. Hər qrupun lideri ayağı qalsın. Liderlər ayağı qalsınlar. İş müddətində liderlər. Qrupun bütün işi sizin üzərinizə düşəcəkdir. Yəni, vəzifə bölgüsüdür. Qrup daxili nizam-intizamdır. Siz də alabilirsiniz. Yaxşı, oturun uşaqlar. İndi sizlə bir videonu izləyəcəyik. Videonuz diqqətli olarsınız. Həmin o videonu izləyəndən sonra sizə mənim suallarım var. Ama dikkatli videomuzu evvel sen izleyin. Videonu izlədiniz, yəqin ki, yadınızda qaldı, nə gördünüz? İndi sizin fikirlərinizi bilmək istəyirəm. Videoda nə gördünüz, o haqda fikirləriniz nədir? Şəhərlə, sizdən başlayaq. Nə gördün, deyək? Hər bir fəsil ilin dörddə bir hissəsini təşkil edir. Yəni, sən videodan bu təşkil düşdün, elə? Başqa nə başa düşdün? Bunun başqa fəsilləri gördük, 100% birə bərabərdir. Yaxşı, otur. Sizin qrupda? Hər bir fəsilin öz gözəlliyi var. Sonra? Hər fəsil 4-də 5 hissədir. Sonra? Kirələdir. Başqa? Yaxşı olur. Siz durun görün. Mənim Heydər Əliyevin kəlamlarını bilin. Təhsil millətin gələcəyidir. Mən millət deyirəm. Hər bir fəsil mən 4-də 1 hissəsidir. 4 fəsil mənim və saat səhəsidir. Yaxşı. Siz oturun. Siz fikrinizi deyin görün. Hər bir fəsil öz gözəlliyi var. Yaxşı, fəsillərin gözəlliyi var idi. Fəsil ilin neçə hissəsi idi? 4-də 1. 4-də 1 hissəsi. 4-də 1 hissə neçə faizdir? 100%. 100% 4-də 1 hissədir? 100%. 100%. 100%. 100%. 100%. Yaxşı olur. Yaxşı. Uşaqlar, əgər diqqət yetirdinizsə, burada söhbət ilin fəsillərini, ilin neçə hissəsini, daha rəqiq edilsək, neçə faizini təşkil etdiyini göstərməkdir. Siz bugünkü dərsinizdə bilir, faizin daha səmərəli yolunu hesablama üsulları keçəcəyik. Yəni, mövzumuz faiz adı olacaqdır. İlin fəsilləri də olacaqdır, ilin, məsəl üçün, ayları da olacaqdır dərsimizdə. Lakin, onlar ilin hansı hissəsini təşkil etdi, hansı faizini təşkil etdi və yaxud ədəd verdikcə də biz onun faizinə uyğun hissəsi və yaxud ədəd verdikcə də həmin faizi və yaxud da hissəsini. Baxı, bilirsiniz ki, faiz hissə göstərir. İndi davam edirək. Əvvəlcə, faiz sözünün mənasını danışalım. Deməli, faiz sözü mənaca yüzün hissəsi deməkdir. İlk dəfədə Parisdə
çap olunan bir kitabda faiz sözünə rast gəlmişdir. Siz həmin kitab haqqında və faiz haqqında məlumatı ətraflı görürsünüz. Orada sto sözünün yazılışı səhv gedib. Həmin o səhv işarəsi faiz işarəsinə oxşuyurdu. Həmin işarədə, faiz işarəsi də həmin ildən o kitabdan götürdükdür. Bizim hal-hazırda istifadə etdiyimiz faiz işarəsinin kökü oradan gəlir. İnşallah, siz bu faiz mövzusu, bizim təzə mövzumuz deyil. Yəni, bu faiz mövzusuna siz 5-ci sinifdə tanış olursunuz. 5-ci sinif bilgilərini sizin burada ekranda gördüyünüz hissə qədərdir. Sizcə, bax, məsələn, burada biz sadəcə sözləri tamamlayacaq. Sözləri siz deyərsiniz, mən yazacağım. Siz deyərsiniz, mən sözləri tamamlayacaq. Amma hər qrupdan bir nəfərdən soracaq. Yaxşı, bax, burada faiz ədədin hissəsidir. Siz deyin, görün. Faiz ədədi yüzdə bir hissəsidir. Hə, deməli, bu yüzdə bir sözü var da, burada elə. Sonra. Onluq kəsri faizə çevirmək üçün onu 100-ə vurub deyilməyə lazımdır. 100-ə bölmək lazımdır. Deməli, 100-ə bölmək ilə 100-ə bölmək. Ondan sonra, üçüncü, siz durun görün, mən oxuyacaq, siz də baxarsınız. Faizi kəsrə çevirmək üçün faiz göstərən ədəd 100-ə nə olmalıdır? Bölmək lazımdır. Yaxşı yazaq, görərik, sonra da nə dərəcədə budur üzvür, bölmək. Sonra, ədədin faizini tapmağa gəldik. Deyin görək, ədədin faizini tapmaq üçün ədədi 100-ə vurub, alınan qisməti faiz göstərən ədədə nə etmək lazımdır? Yaxşı, oturun. Yaxşı, indi cavablarınız baxaq görək üzvür. Deməli, 100-də bir hissəsi oldu. 100-ə vurub 100-ə bölmək oldu. Ədədi 100-ə bölmək lazımdır. Faiz göstərən ədədə vurmaq lazımdır. Yəni, sizin 5-ci sinif bilikləriniz buydu. 5-ci sinif bilikləriniz qalb yaxşı. İndi biz sizlə yeni biliklər keçəcəyik. Faiz ədədinin üzərində yeni biliklər keçəcəyik. Birinci, faiz sözünü harada işləyirsiniz? Harada rast gəlmişsiniz? Həyatın hansı sahəsində? Evdəmi, məişətdəmi, məktəbdəmi? Hansı sahələrdə faiz sözünü işləyirsiniz? De görün. Yaxşı, nəfər işləsən məktəbdə faiz sözünü? Nəfər işləsən, nə harada işləsən, nəfər olur? Aha, fikirli deyək, de görün. Dəstə mən. Mən faiz sözünü nəfər deyilməli dəstə? Nəyə faizlə sağlıqsan? Nəyə işləsən, yaxşı olur. Siz harada işləsən faiz sözünü? Mən məktəbdə işləsəm, televizyonlarda işləsəm ki, mən Xəzər mən deyirlər ki, məsələn, mən dövlətim, mən 100-də bir faiz hissəsi, mən, məsəl üçün, sizin təşkilərin hissəsi, mən başqa bir ölkə sözü. Hə, deməli, bu hava proqnozlarında işləmişsiniz də faiz sözünüz, başqalarda işləmişsiniz, məktəbdə işləmişsiniz, olsun. Hə, deyin görək. Mən faiz sözünü məktəbdə mənə işləmişik, mən faiz ədədi 100-də bir ölkə hissəsi. Həyatda harada işləmişsən? Bax, məsəl üçün, yoldaşın etkiliz oradan işləmişəm elə. Sən harada sözü işləmişsən? Harada rast gəlmişsən? Mən də məsələn, məsəl üçün, hava proqnozları əmin verəndə, orada mən deyim. Yaxşı, başqa sahədə işləriniz var faiz sözünü? Başqa yerdən haradansa, de görün. Məişətdən, hə, yaxşı. Məişətdən nə qədər işləyirsən? Heç onca bir fikri var? Mən insanlarla, bəzi yekə sinifləmin danışımda işləmişəm. Məktəbdə mən dərsimizdə işləmişəm. Yaxşı, odur. Uşaqlar, bir məsələ həll eləyəcəyik, amma onu birgə həll eləyəcəyik. Biraz siz diqqətli olun. İnsan beyninin 80%-i sudur nə deməkdir? Yəni, 80% su olmaq nə deməkdir? Bunu indi sizin əvvəlcə fikrinizi bilmək istəyər. Yəni, 80% sudursa da, onun neçə hissəsi sudur? Bax, söz bura gəlir, çıxır. Kim cavab verər? 80% su olmaq, de görün. 20% boşdur. 20% başqa maliyyədir. O su olan hissəni, faizi hissəyə nə qədər görərik? Mən onu Dayanma, görürüm, kim deyə bilər? De görürüm, nə deməkdir? Mən insan bilməm, 8% mənim sudursun. Ondan 8 hissəsi demək istəyirsən, elə mi? O faiz deyil. Ondan 8 hissəsi sudursun. Yaxşı, bunu bəlkə biriniz gəlb yazarsanız, biz də baxaq. Gəl, yaz, görürüm, sən. Yəni, 80%-i kəsirə çevir, o deməkdir o. Faizi hissəyirin, dostlar.
bu da ona iktisal gelir 8, bu da 10. Yaxşı, 10 yerə bölsək 10-dan 8. Bu bir iqtisad gedir. Bir diqqətli olsan görərsən. Bəli, 2 iqtisad gedir bu qaldı. Uşaqlar, insan beyninin tədbirli hesablamalara görə çəkisi 1,5 kq-dır. Beyninə gedir söhbət başdan yoxa, beyin hissənə. İndi bu beynin 80% sudsa, bunun neçə kilogramının su olmasını necə hesablayarız biz? 1,5 kilogramın 80%-ini nə qədər hesablayacaq? Nə qədər tapa bilərik? 80% mənim 100-ə böləcəyik, onu da vuracaq 1,5-ə. Olar da, elə qaydayla deyirsən. Olar, o da olar. 80% deyirsən yazmaq istəyirəm, eləmi? Onu da vuracaqsan 1,5-ə. Biraz başqa bir dedin, amma olar. Yaxşı, və bunu kim işləyə bilər lövbədə? Məsəl üçün, 1,5 kilogramın 80%-ini kim tapa bilər? Gəlir. Fikirləşməyin. Günləri olan dərslərdə gördüyünüz işdir. 80-i vururuq 1,5. Yaxşı keçdəsən. Uşaqlar, yoldaşınız düz yazdı. İndi siz bura baxın, mən burada bir bax yazmasınlar, sizə izah edeyim, ondan sonra keçək, bir yaz alınca. 80% 5-4 hissəsi sudur və yaxud da 0,8 hissəsi sudur, mantıq bildiniz. Yəni, adi kəsir kimi göstərirsinizsə, 5-4 kimi göstərmək bunu daha əlverişlidir. Onluq kəsir kimi göstərirsinizsə, artıq bax bunu bu hissədə saxlayıb, onluq kəsirə çevirmək daha əlverişlidir. Olur 0,8. Təzədən 4-ü 5-ə bölmək yox, hazır 0,8-in özünü götürsünüz. Ondan sonra yoldaşınızın yazdığı, bax bu ikinci hissə düz yazıqdır. Ədədin faizinin tapılmasına aiddir. Ədədin faizinin tapılmasını 5-ci sinifə keçdik ki, 1%-ni tapırdınız, 100-ə bölürdünüz, sonra faiz göstərin, ədədə vururduq da. Yəni, bu 5-ci sinifin materialıdır. Amma bizə artıq bunu hissə-hissə görmək yox. Daha tez bir operativ həll eləmək lazımdır. Siz həmişə 1,5-i vurmalısınız 80%-in adi və onluq kəsirdən ifadəsin. Baxırsınız, hansı halda, hansı iş daha səmərəlidir, ona vursunuz. Yəni, hesablamanın asandı, hasındansa onu eləyirsiniz. Yoldaşınızın yazdığı da düzdür. Yaxşı, keçirik. İndi mən sizə bir neçə dənə sual verəcəm. Yenə həmin suallarınız bu mövzunun davamıdır. Vergidə inqilabsız gəlirlər dövlət büdcəsinin 0,33 hissəsini təşkil edir. İndi sual olur ki, büdcənin neçə faizi vergidən gəlir? Neçə faizi? 0,33-dən gedir. Bunu mən yazım, keçək əsas məsələyə. Deməli, 0,33. Bax, bu hissədir. 0,33-ü siz çevirməlisiniz faizə. Mən çünki sizdən faizi soruşdum. Bunu da artıq biz aşağı sinifdə keçdiyimiz 100-ə bölüb, 100-ə vurma məsələsindən həll eləməyəcəyik. 0,33-ə biz elə deyə bilərik ki, 33. Bilirsiniz ki, faiz ədədin 100-dən bir hissəsidir. 33 artıq qutardı burada. Deməli, bu buradan çıxır ki, 33%-dir. Yəni, işi biraz qısaltmaq. Keçirik indi sizlə. Keçək biz iş vərəqlərində işləyəcəyik sizə. Əvvəlcə tədqiqat sualını nəzərinizə çatdırım sonra. Bugünkü bizim tədqiqat apardığımız mövzu olacaqdır ki, faizə aid çalışmaların həlli zamanı hansı usullardan istifadə etmək daha optimaldır. Yəni, daha əlverişlidir. Keçirik. Bax, bu cədvələ. Bu cədvəli uşaqlar unutmayın. Həmin cədvəli mən özünü burada da vurmuşam. Bəzi hissələri bu artıq cədvəl hesablayıbdır. Bu hissələrin hesablanması nədir? Məsəl üçün, 2-də 1 hissənin 2-də 1-in 0,5-ə bərabər olmağı və 50% olmağı. Bu işin görülmə qaydası, gəlin sizinə görə bir dənəsi. Ondan sonra yerdə qalanların həm qaydanı bilin, həm də cədvəli
çalışın əzbər yadınızda saxlayın. Çünki bugünkü misallarımızda bizim elə misallar olacaqdır ki, artıq biz onu hesablamayacağıq. Həmin o biliklərə görə birbaşa cavabını deyəcəyik. Məsəl üçün, 2-də 1-dir. 2-də 1-i çevirmişik, elə bir yazılışın üstündən baxaq. 2-də 1-i biz çevirmişik 0,5-ə. 2-də 1-i 0,5-ə çevirmək üçün 1-i 2-yə bölmək qaydası var. Yəni, bunu heç vaxt unutmayın. Sürət məxrəcə bölüb, onluq kəsir alıb. Bu, əgər bizim Hasan usulumuz varsa, bu 1-i 2-yə heç bölməyə ehtiyac yoxdur. Biz onu 5-ə vururuq, 10-da 5 eləyib, yazırıq 0,5. Bundan sonra, 2-də 1-i biz çevirməliyik faizə. Bilirsiniz ki, faiz ədədir, onda yox, yüzdə bir hissəsidir. Ona görə biz diqqət yetirməliyik ki, bunun məxrəci nə olsa 100 ola bilər. Burada görürsünüz ki, bu 50-dir. Ona görə də mən sürət məxrəci 50-yə vurub 50 faiz cavabını almışam. Siz yenə baxırsınız ki, əgər məxrəci 100-ə çevirmək mümkündür, onda yenə də siz sürəti məxrəcə bölürsünüz. İşte aldığınız ədəd. 10-da 1, 100-də 1-dən o yana gedir, 1000-də 1 olursa, 10-1000-də 1 olursa da siz yuvarlaqlaşdırıb 100-də 1-ə gətirirsiniz. Ondan sonra onun faizini göstərirsiniz. Yaxşı, indi keçək.